Qızılca xəstəliyi artandan təbib tabeliyyəti müəssisələrində həm profilaktik işlərin həyata keçirilməsi ilə bağlı, həm də xəstələrin ərazidə müşahidəsi üçün sahə prinsipi ilə işləyən sahə həkimlərimizin, poliklinika həkimlərimizin fəaliyyəti gücləndirilir. Bundan başqa bu simptomlarla bağlı həm valideynlərlə, həm məktəblərdə, həm bağçalarda və digər müəssisələrdə bununla bağlı sahə həkimlərimizin və ixtisas həkimlərimizin həm müəllimlərlə, həm də ki, oradakı valideynlərlə görüşlərimiz həyata keçirilir ki, bu işi son zamanlar daha da intensivləşdirmişik. Məqsəd odur ki, vətəndaşımıza qızılcanın hər hansı bir simptomu haqqında məlumat verir ki, hansı simptomlar övladında gördükdə artıq tibb müəssisəsinə müraciət etsin. Qızılca ilə bağlı vəziyyət hal-hazırda stabildir, çünki müraciətlər var tibb müəssisələrimizə və müraciətlər hər biri vətəndaş tibb mərkəzləri, infeksion şöbələrimiz, yoluxucu və sektor şöbələrimiz bu fəaliyyət üçün tam hazırdır. Və müraciətlər var həm poliklinikalarımıza, həm ambulator şəkildə müraciətlər var, həm də stasionar üçün müraciətlər olur. Əlbəttə, çeşidlənmə həyata keçirilir, xəstələrin vəziyyəti dəyərləndirilir. Ehtiyac olduğu təqdirdə stasionar müalicə üçün xəstələr yerləşdirilir. Digərləri isə ambulator olaraq evdə nəzarətdə, həkim nəzarəti ilə müşahidə altında saxlanılır. Və vətəndaşlarımızın mənim vətəndaşlarımızdan, valideynlərdən xahişim və tələbim ondan ibarətdir ki, yəni hər hansı bir övladında qızılca ilə bağlı və ya hər hansı bir yüngül bir simptomatik olduqda belə tibb müəssisələrimizə müraciət eləsinlər. Yəni evdə mən müalicə eləyirəm prinsipi ilə bu xəstələri nə yüngülünü, nə ağırını müalicə eləmək düzgün deyil.